Siz heç ballı paxlava hazırlamısınız? Çox dadlı və möhtəşəm alındı. Mütləq yaddaşa verin ki, siz də hazırlayın. Əminəm ki, hazırlasanız çox bəyənəcəksiniz. Keçəyin hazırlanma qaydasına. Bizə lazım olacaq 3 ədəd yumurta sarısı və 200 qram kərə yağı əlavə edirik. Üzərinə 3 qaşıq xama əlavə edirik. Yarım çay qaşığı da soda əlavə edib qarışdırırıq. Üzərinə 500 qram un əlavə edib xəmirimizi yoğururuq. Gördüyünüz kimi xəmirimizi yoğurduqdan sonra 3 hissəyə ayırırıq və 3 gündə hazırlayırıq. Və içliyi üçün bizə lazım olacaq qoz. 700 qram qoz ləpəsini blenderdan keçirdirik və qabın içərisinə əlavə edirik. Üzərinə 2 stəkan şəkər tozu, 3 yumurtanın ağını əlavə edirik və 1 paket də vanil əlavə edib qarışdırırıq. Və kündəmizin birini yayırıq. Yaydıqdan sonra qəlbin içərisinə yerləşdirib və içlikdən əlavə edirik. Və içliyi gördüyünüz kimi bu formada yaydıqdan sonra ikinci kündən də yayıb üzərinə əlavə edib və içlikdən eyni qayda ilə əlavə edirik. Və içliyin əlavə elədikdən sonra sonuncu kündə də yayırıq, üzərinə əlavə edirik. Kənarlarından da artıqlarını kəsib çıxardırıq. Və paxlava formasında kəsirik. Kəsdikdən sonra üzərinə 1 ədəd yumurtanın sarısını əlavə edib üzərinə qoz əlavə edirik. Və sobada 150 dərəcədə təxmini 35-40 dəqiqə bişiririk. Bişdikdən sonra isti-isti sobadan çıxardırıq. Üzərinə yarım stəkan suyun içərisinə 3-4 yemək qaşığı bal əlavə edib və üzərinə əlavə edirik. Heç vaxtımı almadı bu paxlava. Çox rahat və tez bazar hazırlandı. Əminəm ki, siz də hazırlasanız çox bəyənəcəksiniz. Hazırlayan hər kəsə nuş olsun. Hələlik.